Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu günləri mən uşaqlar üçün çox maraqlı, görünüşü yəni çox maraqlı olan və dadı da çox yumuşaq və adi bulkunun dadından seçilməyən kökələr hazırlayacağam. Hansı ki, uşaqlarınız bu kökələri gördükdə əminəm ki, çox sevinəcəklər və mütləq sizin onlar üçün hazırlamağınızı tövsiyə edirəm. İndi isə keçək hazırlama qaydasına. Lazım olan ərzaqları videonun alt bölümündə qeyd edəcəm. O videonun altındakı ox işarəsini basdıqda miqdarları görəcəksiniz. İlk öncə mayanı hazırlayırıq. İlıq südün üzərinə mayanı, şəkər tozunu biraz və un əlavə edib qatışdırırıq eyni kütlə halına gələnə qədər. Süd mütləq ilıq olmalıdır ki, maya aktiv olunsun. Ondan sonra hazır etdiyimiz aktiv mayanı hazırlayacağımız qaba əlavə edib üzərindən yerdə qalan şəkər tozunu, kərə yağını, duru yağı, yumurtanı, vanili əlavə edib qatışdırırıq bir daha. Üzərindən unu əlavə edirik. Un ələnmiş unu nəzərinizə çatdırın və unu yavaş-yavaş əlavə edin ki, qaba xəmir bərk olmasın, yumuşaq olsun. Və xəmiri yumuşaq olana qədər yoğurmaq lazımdır. Yəni, nə qədər çox yoğursaq, o qədər də yumuşaq və havalı çıxacaq. Baxın, xəmir çox yumuşaq, elastik və əsil, yəni kökən xəmiri belə olmalıdır. Sonra xəmiri qoyacağımız qabı yağlayırıq. Hər tərəfini duru yağla yağlayırıq ki, xəmir qurumasın, yaxşı qalxsın. Xəmiri həmin qaba yerləşdirib, üzərini streç vasitəsilə örtüb, isti bir yerdə 1 saat 20 dəqiqə, 1 saat yarım saxlayırıq. Dəyərli izləyicilərim, çox üzr istəyirəm ki, videonun bir hissəsi montaj vaxtı silindiyi üçün, yəni o hissə düşmüldü, xəmirin qalxma prosesi və kündələrə ayırma prosesi. Ancaq eyb etməz, yəni mən onu sizə deyəcəm, xəmiri kündələrə ayırırıq. Mən 5 ədəd kökə hazırlayacağım və kündələrə ayırdıqdan sonra belə xırda qulaqçıqlar düzəldirik, ayının qulaqlarını düzəldirik. Elə həmin xəmirdən də ayılar üçün ağız düzəldirik, hansı ki ayının ağız hissəsinə vuracaq. İndi isə ayını düzəldirəm. Qulaq hissələrini, xəmiri bir-birinə yapışdırıram. Sonra ağız hissəsində xəfif yapışdırıram ki, pişdiyi zaman qopmasın. Ağzına kişmişdən, gözlərinə də qara kişmişdən istifadə edirəm və beləcə ayı şəkli verirəm. İndi mən birini də göstərəcəm. Çox sadədir hazırlamaq, sadəcə biraz fantaziya lazımdır belə fiqurları fikirləşmək üçün. Ayının ağzına və gözlərinə yenidirəm, qara kişmişdən istifadə edirəm. Və yumurtalı südlü qatışımla, yumurtanın sarısı ilə bir xörək qaşığı südü qatışdırıb, ayıcıqların üzünü rəngləyirəm, hər tərəfini rəngləyirəm ki, rəngi gözə oxşayan olsun. Və əvvəlcədən 180 dərəcədə qızdırılmış sobada üzərləri qızarana qədər pişirirəm. Bu qədər. Bu da mənim sizə təqdim etmək istədiyim ayı kökəcikləridir. İnşallah ki, siz də hazırlayarsınız və uşaqlarınızı sevindirərsiniz. Göz haqqınızı halal edin. Allah hər kəsin ruhunu bol etsin. Hər kəs istədiyi təamı istədiyi bir zaman alıb hazırlaya bilsin inşallah. Əgər bəyənsəniz, abunə olub like etməyi unutmayın. Şərhlərinizi gözləyirəm. Sağ olun, salamatla qalın.